Salam qızlar, necəsiz? Bu günləri sizi evdən salamlayıram və səhər saat 9-10-a işləyib mən evdəyəm. Bəli, çox böyük bir xoşbəxtlikdir, məzuniyyətə çıxmışam. Axır ki, mən də evdə tək başına qala bildim. Yəni, bu xoşbəxtliyi yaşaya bildim. İnansız ki, bəlkə neçə ildir demək olar ki, mən normalni evdə otura bilmirəm. Çünki hər dəfə məzuniyyətə çıxanda neysə bir iş çıxır, yenəsə bir problem çıxır. Ancaq onun dalına düşürəm, inansız. Adam da bütün gün ora-bura qaçar. Düzdür, bu məzuniyyətdə də fikrimiz var inşallah. İkimiz var deyəndə, biletimiz var. Gələn həftə, bu həftənin bazar günü deyəcəm. Uçuruq Gürcüstana inşallah. Amma ən azından bir həftə bilirəm ki, evdəyəm də. Yəni, bu həftə evdə qalacam. Gələn həftə gedəcəyik. Allah həmişə xeyirli, baş qarşılığı qismət eləsin. Gözəl günlər keçirdək. Qızlar, deyirəm ki, mən subay vaxtı deyirdim ki, evlənəcəm, uşağım olacaq. Evdə oturacam, bazı işləməyəcəm. Sonra evlənəndə nəsə elə oldu ki, işləyəsi oldu. Yəni, evlənəndə də işləyirdim. Yəni. Evlənməmişdən əvvəl işləyirdim. Sonra ailə qurdum. Sonra baxıram ki, nə tərcih sevmişəmsə işləməyi, 6 ildir də uca fasiləsiz olaraq işləyirəm. Bu günləri nəhayət ki, o gözəl, sakit gündür ki, mən evdə oturmuşam. Evdəkiləri getdəyib yola saldım, ikisini də tezdən durmuşam. Yeməklərim falan verdim, elədim. Cəmaatın arvadı kimi kişini şey olsa, özüm evdə oturmuşam. Allaha şükür. Bu günlerde gördüm, daha ben qam yeməm. Bir dənə bunları yuyum, qızlar cəriyirəm. Sizinlə birlikdə yarpaq bağlayacağım. Ona görə əvvəlcə bütün bankaları yuyub və sterilizə edəcəm. Yudum, indi də aldığım yarpaqları yuyuram. Litr suya 3 xörək qaşığı duz tökdüm və indi yuyub təmizlədiyim yarpaqları əlavə edirəm bura. Rəngi biraz belə dəyişdikdən sonra yığıram, yuyub sterilizə etdiyim bankalara. Bankaları doldurduqdan sonra həmin o sudan üstə çıxacaq qədər tökürəm bankaların üzərinə. Və qapaqlarını möhkəm bağlayıram. Mən artıq yorğanları yığışdırdım. Keçirik artıq plastino dövrünə. Ən sevdiyim dövrdür bu, çünki əlavə yorğan döşək üçün əziyyət çəkmirsən. Taxtın üstündə dəyişirəm qızlar. Bu işlərimi görəndən sonra çıxacağım. İş yerimizə gedəcəm. Qızlar məni çağırıbdır. Davamını isə videonu izləsəz görəcəksiniz. Evdə işlərimi yarımçıq da olsa bitirdim. İndi gedirəm qızların yanına. Görək məni niyə çağırıblar. Bugün işdə deyiləməsin mən. Happy birthday. Mən deyim. Sən denəndə, sən dedin axı mən video çəkmək istəyirəm. Bugün nədir? Bugün sayam. Anamın ad günüdür. Tort almış, ürək tortudur. Çək görüm. Qaç görüm. Ne qəşəng, ay Toru. Sağ ol, ay Toru. Sən də sağ ol.